Səhər-səhər yoldaşım işə gedərkən iki yumurtanı qoyub qaynatmağa. Bir-iki dəqiqə keçməmiş yumurtalar partlayıb və yumurtanın içindən çıxan su aşıb daşıb qazın içinə. Bir-iki dəqiqə keçməmiş evdən belə interesin yanıq iyi gəldi. Mən də gəldim, dedim görəsən bu nə yanıq idi. Fikir başa düşmədim. Yumurtalar fikir verin yanmayıb. Yumurtalar sap sağlam qalıb. Amma yumurta partlayan vaxtı içindən çıxan maye qazın dibinə axıb və qazın dibində axan maye belə bir kauçuka çevrilib. Fikir verin, adi kauçukdur. Baxın, baxın. Diqqətlə baxın, adi kauçukdur. Və qazın gözü təptəzə bir qazı. Qazın gözü kley kimi yapışır bir-birinə. Elə bil qətranla yapışdırılıbdır. İndi bu yumurta özümüzün, respublikanın öz quçuluq, Hacıqabul quçuluq fabrikinin məhsuludur mu? Ya kənarda xaricdən alıb üstünə Hacıqabulun peçatı mı vurulub? Mən bilmirəm. Xahiş edirəm bu haqda səhər-səhər 102 səhər-səhər 102 xidmətinə müraciət eləmişəm. İqtisadi İnkişaf Nazirliyinin qanunlar xəttinə müraciət eləmişəm. Bunu çox ciddi araşdırsınlar. Çünki yumurta və un strateji məhsuldur. Və bu uşaqlar tərəfindən, nəinki böyüklər, uşaqlar tərəfindən ən çox yumurta istehlak olunur. Və bu uşaqların mədə-bağırsaq sistemində bu yumurta nə yarada bilər? Çox xahiş edirəm, müraciət edirəm hamıya. Bu məsələyə elə belə baxılmasın, araşdırılsın. Bu geni dəyişdirilmiş yumurtadır mı? Geni dəyişdirilmiş unla qidalandırılır mı bu toyuqlar? Bu məhsul nə məhsuldur? Bunun mənbəyi nədir? Xahiş edirəm araşdırılsın və respublikaya rəsmi surətdə məlumat verilsin ki, bu nə yumurtalardır? 102 xidməti çox xahiş edirəm. Bu cinayətkar dəstənin işidirsə, bunu araşdırın. Görün bu əhaliyə niyə belə süni qidalar, geni dəyişdirilmiş maddələrlə yemləndirilmiş quşlardan əmələ gələn bu yumurtaları verirlər. Xahiş edirəm bunları araşdırın.